Bunlar Cartier'lerdi, içi yazılı olanlar. Rengi qətiyyən getmir. Suya davamlıdır. Yendirimdədir. Ən ucuz qiymətdir. Gümüş rengi də var. Çıxamıram, ayaq buradan. Nədir ki, hansı oyundu? 41-ci level'də sən, ha? Mən sonra ne olacak? Bazı yerinde batır. Geri de kaçmak olmuş, geri kaydırsın. Yok, onu seçir içine bak abi. Hangisi yok? İçme, sensin. Siz ha? Dersen. İçmirsen ha? Ben sürüm. Niye? Daraldır insanı kola. Ha? Ha? Koladan geldim. Eldəniz. İstəkanı götürəcək olayız. İstəkanı götürəcək olayız. Başa düşmə. İstəkanı götürəcək olayız. Baş. Bəqan aldı. Bəqan aldı. Aha.